Çox zamanlar hamıdan seçilmək, daha yaraşıqlı və cəlbedici görünmək istəyirik. Seçilə bilmək üçün də ilk öncə geyimimizi diqqət etdirməliyik. Bəzən üstümüzdə görmək istədiyimiz geyim cibimizdəki pulu aşır. Cibimizdəki pul bizi yaraşıqlı göstərə bilməyəcək qədər az olur. Geyiminlə seçilmək, pulla qənaət etmək istəyirsənsə, o zaman RS Batını seç. Bu mağazada olan geyimlər sizin zövqünüzə oxşayacaq. Köynəklər, şalvarlar, ayaqqabılar, sport, klassik, pol klassik, məhz sizin axtardığınız geyim elə bu mağazadadır. Elə isə durma, RS Bakıya gəl. Ünvan, Nəriman Nərimanov Əhməd Rəcəbli 69C. Əlaqə nömrəsi 050-721-7141. İnstagram RS@Baku. Mən video blogger Hüseyin Əzizoğlu. Mənim seçimim RS Bakıdır. Və sizin?